kişi görürler. Səid Məhdumpur niye zindandadır? Niye onunla tutulanların biri de zindanda değil? Sualdı da benim için. Həmişə sual olur ve həmişə de soruşacağım bu. Özümden en az. Niye filan kəs zindandadır? Niye Abbas İsa'nın ayağını o eviyle işin arasından o ambiyana görəndə 4 tane adam onun peşindədir? Niye? Ben bilmirəm ama eşitdiyimi deyirəm. Niye? Çünkü ondan korkurlar. Onun işinden korkurlar. Eyni zamanda sındırabilirler. O da otursaydı evinde, bazıları kimi deseydi ki, oturun evinizde ağıllı olun, sukut edin, onu da diyecekler ki, Abbas İsa'nın çok yaxşı adamdır. Misal deyir, mi? Veya her hansı bir milli faallamız. Korkur. Ferdin Muradpur'dan korkur rejim. Bir tane cavan oğlandı. Zindanda 3 yıl kaldı. Etsab qaza elədi. Aclıq grevinə getdi, sındırmadı. Heç ne eləmədi. Məcbur oldular onu bıraxalar. Qorxur. O ölümü ilə, o zindanda aclıq eləyib, ölümü ilə bu rejime zərbə vura bilir. Rejim ondan qorxur. Çünkü o da bir işdir. Yoxsa evde otur, arada sırada o 3 dənə asansıları mən demişəm de həmişə. O qruptan, o 3 qruptan biz həmişə uzaq qalmalıyıq və uzaq qalmağa çalışırıq. İnşallah o qruplar bizim yanımızda hər hansı bir iş görə bilməsin. Yəni müvəffəq olmasınlar. Biri budur ki, heç iş görməyənlər ən asan işdir dünyanın. Bunu mən demişəm, yenə deyəcəm, deyirəm, yenə deyəcəm. Dəfələrlə deyəcəyik. Ən asan iş nədir? Heç iş görmədə. Bundan asan bir iş yoxdur ki. Otur evində. İşində ol. Öz işində ol. Heç ayrı bir iş görmə. Bu ən asan iş. İkinci ən asan iş odur ki, yani üçündən biri de budur ki, otur evinde, ona buna məsləhət ver. Ha, o ne elə, bu ne eləmə, o yaxşı olar, bu pis olar. Bu da bağırsan işte, ne odur ki, oturum, ben burada oturum, bu televizyonun hakkında o kadar məsləhət verim ki, ama çoxun özüm de çoxunu eləyə bilmirəm. Üçüncü asan da budur ki, otur ancaq tənqid elə. Alternativin yoxdur, özün iş görmüsən. Ama ona bu eyb tut, buna eyb tut, bu belə o yaxşı da olmadı, bu yava yazdı, bu sözünü düz demedi, bu televizyona ne kadar yazırlar dostlarımız. Ama onları başa salanda ki, biz doğrudan elimizden gelmir, deyirler, tamam. Yoxsa evde oturup demek ne asandır ki, biz burada uşaqlar için yaxşı program koymalıyıq. Mən de bilirim ama imkanımız yoxdur. Biz burada ikimiz yerine 10 nəfər oturup danışa bilərik. Ama imkanımız yoxdur. Bizim müxbirlərimiz olmalıdır, xəbərlərimiz olmalıdır. Misirdə, Suriyada, İranda, Türkiyədə, dünyanın hər yerində, Kongrede, nə bilim, orada burada bizim xəbərlərimiz olmalıdır. Mən də bilirəm. Ama imkanımız yoxdur. Biri var oturasan Təbrizdə ya Ərdəbildə, hər yerdə deyəsən ki, Günaslı evinin niyə müxbiri yoxdur orada? Olmalıdır. Bir də var deyəsən ki, yaxşı, müxbiri yoxdur. Mən qolumu çırmalayacağım, imkanları yoxdur da. Bir iş görəcəm, bir video çəkəcəm, bir xəbər hazırlayacağım, göndərəcəm, onlar da istifadə eləsin. Biz de burada, hər halda bu vətənin evladıyıq. Biz de ürəyimizdə vətən sevgisinə görə bu işi görürük. Ha, ona deyərəm ki, bəli, həm tənqidini eləyir, həm də işini görür. Tamam, ona mən varam. Ama heç iş görmədən otur tənqid elə. Bununla biz heç bir dünyada, heç bir qrup müvəffəq olmayıbdır, təhtənqidlə. Alternativ və əməli iş. Alternativi qoyacaqsan, əməli iş görəcəksin. Bizim hərəkətdə də, məncə, getdikcən o yaxşı yaman bəlli olur. Təvzat Şəhriyarın şeiri, ki deyir, Tehranın qeyrəti yox Şəhriyarı saxlamağa, qaçmışam Təbrizə ki, qoy, yaxşı yaman bəllənsin. O yaxşı yaman da getdikcən bəllənir. Odur ki, məncə təşkilatlarımız onlar ki, o təşkilatlar ki, adamlar ki, iş görmək istəyirlər, daha da çox müvəffəq olacaqlar, ümidlərini çoxalmalıdırlar. Çünki millət də getdikcən bilir. Çox təşəkkürlər. İcazə versiniz, bir telefonlarımızı açıq qoyaq. Zamanımız da get-gedə bəli, təxminən bir 40 dəqiqə, yarım saat, yəni vaxtımız var. Soydaşlarınız eləyə bilərsiniz, telefon açarsınız. Milli hərəkət haqqında, bəli, hərəkət haqqında, bugünkü mövzular haqqında. İranın vəzarət ittilat gəlir, yəni bu cür bəyaniyə verməklə, o bir tərəfdən İran iqtisadi durumu getdikcə xarablaşıbdır, təhrimlər çoxalır.
bir yandan da Misrin məsələsinə dəxalət edir. Öbür tərəfdən Suriyədə indi Sazman-ı Milləli Müttəhəd dünənləri elan elədi ki, bəyanat verdilər ki, Hizbullah Lobnan Suriyədəki cəngidən əl çəksin, savaşdan əl çəksin. Hizbullah Lobnan, yəni İran. Bu İranın əleyhinə, bu da Sazman-ı Milləli tərəfindən bir dənə bəyaniyədir. Yəni, bunların haqqında fikir nədir? Millət, hər halda bilirsiniz, üst-üstə baxanda millət getdikcə dərk eləyir ki, İran rejimi millətin dərdini buraxıbdır, ayrı məsələlərlə məşğuldur, o cümlədən özünü qorumaq və Hizbullaha, nə bilim, Suriyəyə, Bəşar Əsədə dəstək vermək. Amma Misrinə, deməli, Misrin daxili işinə qarışmaqdan İranla ancaq millətə də ziyan olacaq, özünə də ziyan olacaq. Baxın, mən bu məsələni deyim, sonra telefonlarımız yenə də laf Cavad bəyə. Bir il İxvan-ı Müslümin hakimiyyətdə oldu, yəni siyasi İslam. İxvan-ı Müslümin, Müslümin və ya müsəlman qardaşları siyasi İslamı onlar yaratdılar əməldə, 80 il bundan əvvəl. Elə orada da boğulur. İş başına gəlir gəlməz məmləkət fəlakətə doğru getdi. İxvan-ı Müslümin yıxılır yıxılmaz 12 milyard dolar ərəblər Misrə kömək eləyir. Ərəbistan, Birləşmiş Ərəb Əmirliyi, yəni İmarat-ı Müttəhidə Ərəbi, Kuveyt, 12 milyard dolar. Bir günlər oxuyuruq ki, Misrin bugünkü hakimiyyəti deyir ki, bu 12 milyard bir il bizi dolandıracaq. İxvan-ı Müslümin o qədər bunların evini yıxmışdı. Bütün turizm kəsilibdi, o xədəmatı sistem dəyib bir-birinə. Məmləkət darmadağın olurdu. Nədən? Ona görə ki, İxvan-ı Müslümin də İran kimi məmləkəti buraxıb bir quruh öz siyasi əqidəsini təsbit eləmək üçün hər işi görürdü. Bir də Misirdə belə bir güya söz gəzir ki, indi nə qədər düzdür, düzdür, mən araşdırmadığım üçün bilmirəm. Misirdə benzin ona görə tapılmırdı ki, güya onların dediyinə görə, səbəbinin bir də budur ki, Misr özünü yox, oradakı benzini kəsib göndərirdi Hamasa. Ona görə orada benzin azalmışdı. Yəni, ikinci İran dövləti, yəni yavaş-yavaş qurulmaqdaydı. Əvvəl özü, amma Misir xalqı tez... Tez məsələni həll elədilər, başa düşdülər, ordu doların köməyinə gəldi və devirdilər. İndi İxvan-ı Müslümini axtarırlar rəhbərlərin tutmağa. Badiyəni, Badiyə adıdır da onun rəhbəri, ona deyirlər jenralı, jeneral direktordur İxvan-ı Müslümin, Müsliminin dini rəhbəridir. Dini deməyək, yəni ən əsas adamıdır və ona deyərlər, ona elə dini rəhbərin də yerini tuta bilir. Badiyə